Kürəksaxlanan azərbaycanlardan fərqli olaraq Azərbaycan Ermənistan sərhədini qanunsuz yolla keçərək ölkəmizə üz tutan və daha sonra Beynəlxalq Qızılxaç Komitəsi vasitəsilə geri qaytarılan erməni ailəsi isə öz vətənlərində dəmir barmaqlılar arxasında həyatı gözləyirlər. Ermənistan tərəfinə qaytarıldıqdan sonra erməni ailəsi gələrkənlər öz ölkə mətbuatında Azərbaycanı pis şəraitdə saxlanıldıqlarını söyləmələrinə və Ermənistanın bunun ətrafında təbliğat qurmağına baxmayaraq onlara qarşı belə kampaniya irəli sürüldü. Həmin girovların Azərbaycandakı vəziyyətini əks etdirən görüntüləri ailəsinin arxivində də var və həmin görüntüləri bir daha İlkin Kərimovun süjeti vasitəsilə izləyə biləcəksiniz. Ermənistandan qaçaraq Azərbaycan tərəfə keçmiş, daha sonra geriyə qaytarılmış Gevorkyan erməni ailəsinin cinayətçi açılıb. Ermənistan Milli Təhlükəsizlik Xidməti, YİGİŞ və Ruzana Gevorkyanları dövlət sərhədini qanunsuz yola keçməkdə ittiham edilir. Gevorkyan ailəsini 3 il həbs cəzası gözləyir. Ermənistan vətəndaşları olan 5 nəfərli Gevorkyan ailəsi 2010-cu ilin yanvarında Azərbaycan tərəfini keçmişdilər. Onlar Ermənistan tərəfə geri qayıtmaqdan imtina etmiş, 3-cü ölkəyə göndərilmələri barədə Azərbaycan hökumətinə yazılı müraciət etmişdilər. Hələ o vaxt ailə saxlanılma şəraitini razılıq etmişdi. Ailəsi də müsahibəsində ailə üzvləri Ermənistana qayıtmaq istəmədiklərini və öz ölkəsindən fərqli olaraq Azərbaycanda qarın dolusu yemək yediklərini söyləmişdilər. Bezmişdik artıq, amma burada hər şərait var. Bizim uşaqlara hər şey verirlər. Onlara velosiped belə alıblar. Qızıma kukla da hədiyyə ediblər. Biz burada darıxmırıq, əziyyət də çəkmirik. Yedirik, gəzirik, vaxtında yedirik. Uşaqlarımız vaxtında çimir. Lakin ötən ilin sonu Ermənistana təhvil veriləndən sonra ailənin başçısı YİGİŞ-i Gevorkyan yerli jurnalistlərə verdiyi müsahibədə onların güya Azərbaycanda fiziki işkəncələrə məruz qaldığını söyləmişdi. Biz bu vəziyyətindəyik. Bizimlə istədikləri kimi davranırdılar. Döyürdülər, cərəyanla vururdular. Biz üçüncü ölkəyə keçmək istəyirdik. Amma Azərbaycan hökuməti bizə bunu etməyə icazə vermədi. Görünür bu yalanları ailəni məsuliyyətdən yayındıra bilməyib. Gevorkyan ailəsi Naxçıvanın Sədərək rayonu tərəfindən erməni postunu yararaq Azərbaycan tərəfə keçməyə görə cinayət məsuliyyətini cəlb edilib.